Durmadan özüme bir heyme kurdum. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirler bülbülə çəmən yaxşıdır, insan tülalə zar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Şair sorma nədən vətən yaxşıdır. Adı gəncə könüm dastana döndü. Cənab Ali Başkomandır, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır! Əcdadlarımızın bizə yadigar olan üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində takılı. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan ordusu! Yaşasın Azərbaycan əsgəri! Möhtərəm cənab prezident, cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ Azərbaycandır! Möhtərəm cənab prezident, cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mövzu edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Hal-hazırda Azərbaycan bayrağı dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ Azərbaycandır! Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan! Yaşasın Cənab Ali Başkomandan! Qarabağ Azərbaycandır! Möhtərəm prezident, Cənab Ali Başkomandan! Azərbaycan Respublikasının dövlət bayrağı Şərbəzən şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Cənab Ali Başkomandan! Qarabağ Azərbaycandır! Möhtərəm prezident, cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Laçın şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır! Cənab Ali Başkomandan, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın cənab Ali Başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır! Cəbrail bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir,
Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Eşk olsun Azerbaycan halkına, yaşasın Azerbaycan.